Salam değerli dostlar, her birinizi hoş gördük. Bugün size bir anons vermek istedim. Yanımda oturan Məftun Hüseyni yəqin ki, yaxşı tanıyırsınız. Kanalımızda da bir neçə dəfə çıxış edib və TikTok'da çok populyardı. Qiraətçidir, pedagogdur, gözəl müəllimdir və gözəl də şeir demək qabiliyyəti var. Və bugün ilk dəfə olaraq televiziyaya çıxacaq və Muz TV-də bugün. Yəni bugün oktyabrın 15-də akşam saat 21:00-da bir verişə çıxacaq və böyük sənətkarlarla çıxacaq. Respublikanın əməkdar artisti, qiraət ustası Azad Şükürov olacaq, orada musiqili qonaq Yaqut Abdullayev olacaq, böyük sənətkarımız və Məftun Hüseyin belə deyək ki, sift eləyəcək. Mən ona görə istəyərdim ki, təəssürat Simara İmanova. Simara İmanova da musiqili qonaq kimi iştirak eləyəcək, nə gözəl. Və bugün dedim, baxasınız, uğurlar diliyəsiniz, dəstək olasınız və özünün də sözü varsa buyursun. Buyurun. Hoş dinləmələr, yeni şiirlərlə tamaşaçıların qonağı olacağım. Buyurun, dinləyə bilərlər. Bu qədər, çox sağ olun, Səvqi bəy. Bir daha deyirəm, dəyərli dostlar. Bugün, yəni oktyabrın 15-də Bakı vaxtı ilə akşam saat 21:00-da verilişin adı necədir? Xeyirli axşamlar. Xeyirli axşamlar verilişinə baxa bilərsiniz. Ondan sonra televiziyalar göstərir. Həm bölgələrdə, həm belə Bakı şəhərində belə xeyirli axşamlar verilişinə baxın. Məftun Hüseynin yaradıcılığına, onun bədii qiraət ustalığına şahidlik eləyin. Mən də elə studiyada olacağım. Kamera arxasında dostumuza dəstək olmaq üçün, onu belə deyim, uğurlara çatmaq üçün, həyəcanını azaltmaq üçün orada olacağım və belə deyim, dəstək olacağım. Siz də baxmaqla dəstək olun və yeni bir simanın artıq bədii qiraət sənətimizə, aləminə gəldiyinin şahid olun.